Müharibə əlilləri və şəhid ailələrinin fərdi ev və mənzillərlə təmin olunması barədə Prezident İlham Əliyevin sərəncamının icrası davam etdirilir. Zaqatalada 13 fərdi yaşayış evi bu kateqoriyadan olan ailələrin istifadəsinə verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sifarişi ilə Zaqatalada Qarabağ müharibəsi əlilləri və şəhid ailələri üçün 21 fərdi ev tikilir. Onların 13-ü istifadəyə verilib. Bu münasibətlə keçirilən mərasimdə rayon icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadə, dövlət başçısının uğurlu sosial siyasət kursunun hər bir vətəndaşın rifahının yaxşılaşmasına, eyni zamanda sosial cəhətdən həssas təbəqələrdən olan şəxslərin sosial müdafiəsinin gücləndirilməsinə şərait yaratdığını, bütün sosial proqramların, o cümlədən müharibə əlilləri və şəhid ailələrinin yeni mənzillərlə təminatı işlərinin uğurla davam etdirildiyini bildirir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşları Prezident İlham Əliyevin sərəncamına əsasən ölkə üzrə Qarabağ müharibəsi əlilləri və şəhid ailələri üçün mənzil tikintisində davam etdiyini bildirdilər. Cari ildə 193 nəfər respublikamızda mənzil və fərdi evlərlə təmin olunmuşdur. Respublikamızın bütün bölgələrində fərdi evlərin tikintisi davam etdirilir. O cümlədən Zaqatala rayonunda 8 fərdi evin tikintisi davam etdirilir. Yaxın günlərdə növbəti 6 evin fərdi evi tikintisinə başlanılacaqdır. Qarabağ müharibəsi əlilləri və şəhid ailələrinə fərdi evlərin orden və açarları təqdim olundu. Biz şəhid ailələri daim diqqət nəzər nöqtəsindəyik. Çünki bizim sosial problemlərimizi ümumilli liderimizin layiqli davamçısı olan İlham Əliyev çox nəzərdən qaçırmamaq nəyinə, bizi prezident təqaüdü ilə təmin edir, biz yüksək pensiya alırıq. Yəni, bax, gözəl bu cürə şəraitli evlə təmin elədilər. Fərdi evlərdə ailələrin rahat yaşaması üçün hər cür şərait yaradılıb. Nigar Davudova, Vüqar Mirzəyev, Lalə Məmmədova, Xəbərlər.